Dövlətimizin başçısı ISSQO-nun baş direktörunun keçən il Ağdam və Füzuliyə, bu il isə Azərbaycanın mədəniyyət paytaxtı Şuşaya səfərindən məmnunluğunu bildirdi. Salim bin Muhammed Əl-Malikin Şuşada təşkil edilən beynəlxalq konfransda iştirakını yüksək qiymətləndirdi. Prezident İlham Əliyev Azərbaycanın uzun illər UNESCO ilə səmərəli və uğurlu əməkdaşlıq həyata keçirdiyini vurğulayaraq, torpaqlarımızın ermənlər tərəfindən işğal olunduğu, eləcə də 44 günlük müharibə dövründə UNESCO-nun ölkəmizin ədalətli mövqeyini davamlı dəstəklədiyinə görə minnətdarlığını bildirdi. Dövlətimizin başçısı qeyd etdi ki, biz istərdik, UNESCO-nun nümayəndələri də işğaldan azad olunmuş ərazilərə səfər edərək ermənlərin törətdikləri dağıntıları öz gözləri ilə görsünlər. Lakin əsaslar olsun ki, müharibənin bitməsindən il yarımdan artıq vaxt keçməsinə baxmayaraq, bu təşkilatın nümayəndələri həmin ərazilərə səfər etməyiblər. Prezident Ilham Əliyev qeyd etdi ki, Ermənlər tərəfindən ölkəmizə vurulan maddi ziyanın qiymətləndirilməsində və bunun beynəxalq ictimaiyyətə çatdırılmasında ISSKO-nun fəaliyyəti və onun ekspertlərinin iştiraki önəmli rol oynaya bilər. Dövlətimizin başçısı Bakıda ISSKO-nun regional ofisinin yaradılmasının əməkdaşlığımızın genişləndirilməsi işində əhəmiyyətini qeyd etdi. Bu təşkilatın Azərbaycanın haqq-qışına göstərdiyi dostluq və tərəfdaşlıq dəstəyinə görə bir daha təşəkkürünü bildirdi. Xoş sözlərə görə minnətdarlığını ifadə edən ISESCO-nun baş direktoru işğaldan azad edilmiş ərazilərə bundan əvvəlki səfərini xatırladaraq, həmin səfər zamanı orada gördükləri mənzərənin onları çox məyus etdiyini bildirdi. Həmin ərazilərdə kütləvi dağıntıları, hər şeyin yerlə yeksan olunduğunu gördüklərini dedi. Eyni zamanda Salim bin Məhəmməd Əl-Məlik bu dəfəki səfəri zamanı işğaldan azad olunmuş ərazilərimizdə həyata keçirilən böyük quruculuq işlərinin şahidi olduqlarını məmnunluqla qeyd etdi. Bu yerlərin çox gözəl olduğunu vurğulayan UNESCO-nun baş direktoru artıq xarici ölkələrdən də çox sayda insanın bura gəlmək istədiklərini bildirdi. Bu baxımdan Salim bin Muhammed Əlmalik dövlətimizin başçısının işğaldan azad edilmiş ərazilərə mütəmadi səfərlərini və bu səfərlər zamanı məscidləri ziyarətini, insanlarla görüşlərini, orada çalışanlara verdiyi mənəvi dəstəyi yüksək qiymətləndirdi. UNESCO-nun baş direktoru Şuşaya səfəri zamanı kilsəyə də baş çətdiklərini və orada bərpa işlərinin yekunlaşmaq üzrə olduğunu qeyd etdi. İsesko nun baş direktoru dövlətimizin başçısına xatirə hədiyyəsi təqdim etdi.